şeker xəstəliyi və şeker xəstəliyinin ürək və damar sisteminə vurduğu zərərlərdən bəhs edəcəm. Özəlliklə şeker xəstələrinə bizim tövsiyəmiz nədən ibarətdir? Mütləq şəkildə ildə 4 dəfə, hər fəsildə 1 dəfə 3 aylıq şəkərlərinə qanda mütləq baxdırsınlar. Bu glikohemoglobin analizidir və bu analiz 7-nin altında olmalıdır çıxan rəqəm. Əgər sizin glikohemoglobininiz, yəni 3 aylıq şəkəriniz 7-nin üstündədirsə, o deməkdir ki, sizin şəkəriniz bütün damarlara, ürək damarlarına, beyin damarlarına, göz damarlarına, böyrək damarlarına, ayaq damarlarına, bütün damarlarınıza zərər verir deməkdir. Və bu zərər də o damarların, o orqanların sıradan çıxmasından nəticələnə bilir. Heç bir şikayəti olmayan insanlar, şəkər xəstəliyi olmayan insanlar da bu analizə baxdıra bilərlər. Bu analiz sizin özəlliklə şəkərə meylliyiniz də göstərir, gizli şəkəri də göstərir və şəkər xəstəliyi olmayan insanlarda bu rəqəm 5.7-nin altında olmalıdır.